Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir üç otaqlı, tam təmirli, bütün əşyaları ilə birgə üç otaqlı həyət evi çəkib təqdim edirik. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm, belə bir çöl görünüşü var. Qazı su işığı daimidir, dayanacağa yaxın bir ərazidə yerləşir. Buraya evimizin həyətidir, belə bir oturub durmağa həyəti var. Kombi aparatı gördüyünüz kimi quraşdırılıb. Kürsülü evdir, padval da var. Evin həyətindən tanış olduq, indi keçək evimizin içərisinə doğru, içərisinə tanış edim sizi. Evimiz bütün əşyaları ilə birgə satılır. Bircə televizordur, xaladenikdir. Məişət avadanlıqları götürüləcək, belə deyək. Buraya evimizin dəhlizidir. Dəhlizdən solda yerləşir evimizin mətbəxi. Gördüyünüz mətbəx mebli yeni quraşdırılıb. Bu da qalacaq, götürülməyəcək. Çox səliqəli. Mətbəxlə üzbəüz yerləşir evimizin qonaq otağı. Belə bir geniş qonaq otağı var. Kombidir, mətbəx mebildir, kondisionerdir. Bunlar qalacaq, götürülməyəcək. Yəni, bütün demək olar ki, əşyalar qalacaq. Bir daha təkrar edirəm. Televizordur, paltar yuyandı, xaladenkdir. Bunlar götürüləcək. Kondisioner də təzə qoyulub. Burada seyirləşir evimizin ikinci otağı. Burası evimizin üçüncü otağıdır. Bütün otaqlarda kombin radiatorlar quraşdırılıb. Evimiz yəni istiliklə təchiz olunub. Burası evimizin hamam tualetidir. Evimiz Xırdalanda yerləşir. Bir daha təkrar edirəm. Dayanacağa yaxın bir ərazidə yerləşir. Tam təmirli, səliqəli evdir. Start qiymət 51 min manatdır real müştəriyə. Cüzi endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışdığınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.